Salam dostlar, Space Science TV-yə xoş gəlmisiniz. Bu gün sizlərə erkək cisimlərin beyni, mədəsi, ağcıyarı, ürəyi və asarı haqqında danışacağıq. Əvvəlcə pant proqramla çaq. Bilirik ki, erkək cisimlər kosmosu çaxsızdır. Dia asteroidlər və da yayaqda asteroidlər doğulurlar. Yəni erkək cisimlər doğan cisimlər deyil. Toron obyektlər deyildir. Bax, bas bas erkək cisimlərdə beyin necadi. Bu tutaqçı aras bir erkək cisimdir. Bilirik ki, erkək cisim tormur Bu tutaq ki, erək cisminin beynə dediyin düvasıdır. Nüva daşdan da ola bilər, damırdan da ola bilər və yaxud da istənilən kimyavi maddədən ola bilər. Mendeleyevin istənilən kimyavi cədvəlindəki Mendeleyev cədvəlindəki istənilən kimyavi maddədən ola bilər. Bu tutaqcı madasıdır. bu yüreğiydi. Bu tutak ağ ah, ziyaret, ağ ah, ziyaret. Vesare ve ilahir. Erkek isimlerde ümumiyyatla daxili organlar bu tür kurulur. Və erkək cisimlərdə də beyin, ürək, mədə və s. dağılıb yenidən qurula bilir. Və vaxtda mədə deyək ki, yumru çevrə halında həzm edilir, dağılıb deyək ki, dördbucaqlı, üçbucaq hala və s. hala düşə bilir. Erkək cisimlərdə təkcə yumurtalıqlar olmur. Erkək cisimlər doğmur. Yəni yumurtalıq olmur, siz doğa asteroidlər, çaysızdıq kosmosa balalar verə. Əşyəsimlə roqun topu qədər mən ilkin arsparlar space host və epitaxor şey aldınız kanalıma bəyənməyi unutmayın kanala abunə olmağı unutmayın kanalıma like etməyi unutmayın tələriniz özünüzdə özünüzə yaxşı baxın sağ olun